Hər vaxtınız xeyir. Möhkəm olun, hər şey yaxşı olacaq. Məhz son zamanlar NATO-nun Ukraynaya göstərdiyi kömək, yardım və verilən sözləri ümumilikdə bax belə xarakterizə etmək olar. Hətta Ramstein və Vilnius samitlərinin sonunda da başa düşmək mümkün idi ki, Ukrayna hələ də yaxın zamanlarda NATO-nun tam bərabər hüquqlu üzvü ola bilməz. Səbəbləri çox sadədir. Bəlli məsələdir ki, müharibə gedir. İkinci tərəfdən məhz Ukraynanın NATO-ya üzv olunması məsələsinə baxmağa gələndə isə burada bir sıra aspektlər var. Və bu aspektlər heç də, əgər Ukrayna NATO-nun üzvü olsa, heç NATO-nun xeyrində işləməyəcək. Elə bu məqamlar istiqamətində danışmaq niyyətimiz var. Siyasi şərhçi Elçin Mirzəbəyli, Real İntervyu-də qonağımızdır. Elçin, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir. 22-ci ildə müharibə gedir və bu müharibənin hərbi tərəfləri bəlli məsələ. Futbol dilinə demək istəməzdim, amma 0-0 müdafiə edədilər. Tərəflərin hansı bir aktiv hərbi əməliyyatlarını görmək mümkün deyil. Ukrayna hücum eləmək istəyirsə Rusiya qarşısına alır. Rusiya özü Avdiyevka kimi şəhərlərdə çox böyük itkilər verir və hücumun sürəti zəifləyir. Amma siyasi aspektdən baxanda NATO-Ukrayna münasibətləri Ukrayna nə isə bu yaxınlarda, ilkin olaraq bu yaxınlarda nə isə vəd edirmi? Əvvəl qeyd edeyim ki, situasiyanı 0-0 dəyərləndirmək doğru olmazdı. Çünki müharibə Ukraynanın ərazisində gedir və ərazilər əhəmiyyətli dərəcədə Rusiyanın nəzarəti altındadır. Onların bir hissəsi artıq faktik olaraq Rusiyaya inteqrasiya olunub. Əhalinin əhəmiyyətli hissəsində 1,5 milyon insana Rusiya pasportu paylanılıb və hətta bir sıra ərazilərdə tikinti işləri, bərpa işlərinin də həyata keçirilməsinin şahidi oluruq. Rusiyanın ərazilərində istehkamla möhkəmlənib, o cümlədən Ukrayna və NATO hərbiçiləri, ekspertləri belə əmin istehkamların keçilməz olduğunu artıq vurğulayırlar. Bu aspektdən, yəni indiki mərhələdə əgər biz Rusiyanın hədəflərinə doğru irəlilədiyini söyləyə bilərik prinsipi etibarilə. Amma konkret olaraq indiki şəraitdə əgər NATO Ukrayna münasibətlərinə nəzər salsaq və bu münasibətlərin müharibənin gedişatına necə təsir göstərəcəyini müəyyənləşdirməyə çalışsa, görməliyim, nəticə onsuz da bəlli idi. Yəni, prinsip etibarilə NATO-nun, biz daha çox qərbin, kollektiv qərbin və Amerika Birləşmiş Ştatlarının bugünə qədər hansı ölkələrlə müttəfiqlik etdiyini və onlara münasibətdə, onların öz göstərisi maraqlar üçün istifadə prosesində, onlara münasibətdə sərgilədiyi mövqeyində şahid olmuşuq. Yəni, ən yaxın keçmişə nəzər salanda biz qonşu Gürcüstanda bu proseslərin şahidi olmuşduq. Mən elə Əfqanistanı, yəni rüsvayçı bir məğlubiyyətlə Əfqanistanı tərk etməsini demirəm və digər ərazilərdə Birləşmiş Ştatların sərgilədiyi mövqe haqqında danışmıram. Hansı nəticə əldə edib bugünə qədər? Birləşmiş Ştatlara haradasa konflikt yaratmaq lazımdırsa, haradasa münaqişə ocağı formalaşdırmaq və bununla həmin ərazi öz maraqlarını təmin etmək lazımdırsa, o ərazilərdə olub. Bu prosesin içərisində nə xalqlar, nə dövlətlər hər hansı bir rol oynamır. Əslində, yaxın keçmişə ekskurs etsək, biz elə 94-cü ildən, bu da peş memorandumu imzalandığı zamandan artıq Ukraynanın qurtlar süfrəsinə atıldığını söyləyə bilərik. Çünki bu memorandumun müddaları faktik olaraq Ukraynanın prinsipi əleyhinədir. Bugün bir çoxları bunu Ukraynanın ərazi bütövlüyünə, suverenliyinə veriləcək dəstək kimi qiymətləndirirlər. Yəni, müddəa qeyd olunur ki, əgər Ukraynaya qarşı nüvə silahı istifadə olunarsa, kim edəcək bu nüvə silahını? Kim? Həmin o zəmanətçi verən dövlətlərin özü faktiki olaraq, rəsmi olaraq dünyada nüvə ölkələri sayılırlar. Onlar mı tətbiq edəcəklər bunları? Özləri haqqında öhdəlik mi götürürlər? Yəni, bu çox absurd bir sənəddir və bununla paralel olaraq başqa bir aspekt də var orada. Məsələ burasındadır ki, sənəddə, 3 dildə hazırlanan sənəddə deməli, ingilis dilində olan sənədlə Ukrayna və Rus dilində olan sənədin arasında fərq var. Fərq də ondan ibarətdir ki, birində söhbət zəmanətdən gedir, qarant, hansı ki, beynəlxalq münasibətlər sistemində əsas term kimi götürür, faktor kimi götürür, amma digərində təminatdan gedir. Sanki şirkət digərinə yük daşınmaları ilə bağlı təminat verəcək. Bu aspektdən bu münasibətin özü belə həmin o prosesin kökündə Ukraynanın
taktiki olarak qurtlar sürfürəsinə atılacağı ilə bağlı məqamı müəyyənləşdirməyə əsas verir. Biz həmin memorandumun imzalanması prosesi ilə bağlı Kravçukun xatirələrində bəzi məqamlara toxuna bilərik. Açıq formada qeyd edilir ki, Birləşmiş Ştatlar təzyiq göstərirdi və bizi iqtisadi sanksiyalarla hədələyirdi ki, əgər Ukrayna nüvə silahından imtina etməsə, Ukraynaya qarşı ən sərt sanksiyalar tətbiq olunacaq. Başqa bir faktoru da Bill Clinton'la Rusiya Prezidenti Vladimir Putin'in görüşündən bağlı Clinton'un özünün açıqlamaları var və bu açıqlamalarda qeyd edilir ki, İlqar müəllim, həmin dövrdə mən artıq Putin'in Rusiyanın Ukraynaya müdaxilə edəcəyi qənaətinə gəldim. Və proses nə də getdi? Qənaətinə gəldi, amma Ukraynaya heç bir yardım edilmədi. Ukraynada ancaq meydan hərəkətləri həyata keçirdi, hakimiyyətin mənimsənilməsi istiqamətdə addımlar atıldı. Ukraynanın hərbi gücünün artırılması istiqamətində real heç bir addım atılmadı. Siz xatırlayırsınızsa, müharibədən öncə Birləşmiş Ştatların ardıcıl şəkildə və eyni zamanda Qərb blokuna daxil olan ölkələrin ardıcıl şəkildə Ukraynaya müdaxilə ediləcəyi ilə bağlı səsləndirdiyi bəyanatlar. Həmin dövrdə Ukraynaya yardım edildi mi? Heç bir yardım edilmədi. Deməli, proses əslində öncədən planlaşdırılmış nəticəyə doğru irəliyir. Nəticədə ondan ibarətdir ki, iki qardaş xalqı qarşı-qarşıya qoyub Rusiyanın sərhədləri yaxınlığında əbədiliş bir düşmən formalaşdırsınlar. Ukrayna xalqı bugün qərb üçün, kollektiv qərb üçün bufer zonası funksiyasına yerinə yetirir. Vəssalam, istehkam divarı və canlı divar. Berlin səddi kimi. Təbii ki. Belə olan halda onda çox, məhz bu şərhdən mən də belə bir təəssürat yarandı ki, konkret olaraq NATO həqiqətən də bundan sonra da hətta müharibənin necə bitməsindən asılı olmayaraq, sadəcə olaraq vədlərlə Ukraynanı yemləyə bilər və heç bir vədə Ukrayna NATO-nun üzvü olmayacaq. Siz bilirsiniz ki, əslində bunun üçün NATO nizamnaməsi dəyişməlidir və Şimali Atlantika bloku formalaşdığı gündən bəri faktik olaraq təsisatın nizamnaməsində hər hansı bir ciddi dəyişiklik edilməyib və Ukraynaya görə NATO nizamnaməsini dəyişəcəyi də gözlənilmir, çünki bu president yarada bilər. Yəni, sabah hansısa bir başqa ölkə müharibə vəziyyətində ola-ola NATO üzvlüyünə müraciət eləyə bilər və onun üçün də qapıları açmaq məcburiyyətində qalacaqlar. Ərazisi işğal altında olan və eyni zamanda ərazisində müharibə gedən hər hansı bir ölkənin Şimali Atlantika blokuna qəbul edilməsi mümkün deyil. Digər tərəfdən də orada da səslər Avropa İttifaqında olduğu kimi bəlli olduğu bütün tərəflərin mövqeyi nəzərə almaqla, konsensus yoluyla qəbul olunur və NATO üzvü olan ölkələrin Ukraynaya yaşıl ışıq yandıracağı da inandırıcı görünmür. Belə olan halda, çox maraqlı olan da Ukrayna, Kiyevin münasibəti, Zelenski niyə görə, hətta bunları inanmıram ki, bilməsin, başa düşməsin, amma hər bir halda başını aşağı salıb mütləq bu istiqamətdə gözü görməyən bir şəxs kimi mütləq bu istiqamətdə getməliyəmdən başqa bir çarəsi yoxdur mu? Var. Əslində, bunun üçün də siyasi iradə lazımdır və liderlərin əslində belə məqamlarda qərar qəbul edilməsi vacib. Təbii, bu populyar qərar deyil. Zelenski kimi liderlər populist olduqları üçün onlar daha çox populyar qərarlara üstünlük verirlər. Və indiki şəraitdə biz belə bir qərarın qəbul edilməsi üçün ciddi maniyələrin olduğunun şahidi oluruq. Və sonuna qədər də prosesin hansısa miqyasda dayanacağına ümid bəslədiyini ortaya qoyur. Sonuna qədər müqavimət göstərmək istəyir. Bilmirəm, bunun səbəbi nədən ibarət? Əslində, müharibəyə getməmək də olardı. Ən doğru seçim, ən doğru yolda Rusiya ilə danışıqları ilkin mərhələdə davam etdirmək və hər hansı bir bloklara qoşulmayacağı barədə Ukraynanın mövqeyini, bir mənalı mövqeyini ortaya qoymaq və bu dağıdıcı müharibəyə imkan verməmək lazım idi. Amma təəssüflər olsun ki, biz proseslərin artıq fərqli istiqamətdə getdiyinin şahidi oluruq və bugün Qərb təkcə öz liderlərinin dili ilə Ukraynanın təslimçi sülhə sövq etmir. Biz eyni zamanda bunu Ukraynanın öz komandasının içərisində, Zelenskinin öz komandasının içərisindən bu fikirlərin səsləndirdiyinin şahidi oluruq. Zaluzhnın verdiyi bəyanatlar faktiki olaraq Ukraynada əslində real vəziyyətin nədən ibarət olduğunu ortaya qoyur. Amma Zaluzhn təkcə öz mövqeyini ifadə etmir. Mən elə gəlir ki, ümumiyyətlə öz mövqeyini ifadə etmir. Əslində onun dili ilə danışan elə
NATO təmsilçiləridir, eyni zamanda qərb ölkələrinin nümayəndələridir. Krım, Donetsk, Lugansk, Zaporojyanın müəyyən bir hissəsi, Donbas istiqamətində də irəliləyişlər. Böyük bir ərazi Rusiyanın tam nəzarəti altındadır. Rusiyalaşıb artıq. İkinci bir tərəfdən hərbi məsələ, hərbi əməliyyatlara baxanda görmək mümkündür ki, aktiv cəhətdən Rusiya hücuma keçmir. Amma Ukraynanın ərazisində istənilən nöqtəyə raket, dron zərbələrini endirir və daha çox infrastruktur hədəf alır, nəinki hərbi obyektlər. Bu, həm də o deməkdir ki, məhz bu tip zərbələrin siyasi ismarıcı daha qüvvətlidir. Əslində, siyasi hakimiyyətin dəyişdirilməsi reallığı var bunda. Yəni, faktiki olaraq bugün elə bir mənzərə yaranıb ki, əslində, Zelenski ilə Rusiyanın, Zelenski Ukraynası ilə Rusiyanın danışıqlar aparılması və davam etdirilməsi kifayət qədər çətin görünür. Baxmayaraq ki, Zelenskinin öz komandası arasında da, sırasında da Rusiya ilə danışıqlar apara biləcək şəxslər var və çox güman ki, hansısa təmaslar da mövcuddur bununla bağlı, rəsmi informasiyalar olmasa da belə. Rusiya özünü ilkin mərhələdə əldə etmək istədiyi nəticəni əldə edib. Yəni, biz burada bir mənalı şəkildə Ukraynanın ərazi bütövlüyünü beynəlxalq uyğun norma və prinsipləri tərəfindən dəstəklədiyimizi bəyan edir. Yəni, prinsip bundan ibarətdir. Amma real nəzər ondan ibarətdir ki, Rusiyanın hədəfi qoymuşdur qarşısında, o hədəfə çatıb və bundan sonra artıq müdafiədə oturmaqla və istehkamları möhkəmləndirməklə Ukraynanın daha çox itkiyə məruz qoyacaq. Çünki bəlli olduğu kimi hücum edən tərəf daha çox İçkə məruz qalır. Digər tərəfdən artıq təsirlər olsun ki, müharibənin ilk günlərində Ukraynanın hərbi potensialına, xüsusilə də kadr potensialına ciddi ziyan dəyib. Onlar bildiyiniz kimi uzun illər ərzində yetişirlər və qısa zaman kəsiyində yeni kadrların formalaşması mümkün deyil ki, hərbi əməliyyatlar əmin ki, intensiv formada davam etdirsin. Yəni, NATO əsgərləri, Amerikalılar gəlib Ukraynaların yerinə döyüşməyəcək. Təbii. Və hətta F-16 məsələlərində daha çox belə bir xülya kimi baxmağa dəyər, nəinki reallıq. Təbii ki, əfsanədir. Yəni, bununla bağlı çox saylı bildiyiniz kimi nağıllar danışıb və təsirlər olsun ki, Ukrayna xalqı, Ukrayna siyasətçiləri təkcə indiki müharibə dövründə deyil, 2004-cü ildən başlayaraq bu nağıllara inanırlar. Və inanırlardı. Minnətdaram Seyirci mənim. Çox sağ olun. Uğurlar. Sağ olun. Siyasi şərhçi Elçin Mirzəbəyli, Real İntervidə qonağımız idi. Salamat qalın, əsas olun.